Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən Nail Sadıqov fərbinizi salamlayıram. Bu videoda sizlərlə iltidayi sinif müəllimləri üçün hazırladığımız 10 model sualın izahını vermiş olacam. Siz də mənimlə parallel bir formada videonu saxlayaraq sualları işləyə bilərsiniz. Daha sonra mənim izahımla suallarınızı doğru və ya yanlış yazdığınızı yoxlaya bilərsiniz. İlk evdə müəllimlər videonu bəyənməyi unutmusunuz. Ümid edirəm videolarımız sizlər üçün faydalı olur. Bəyənirsinizsə də paylaşırsınız bu videonu. Açıq bir videodur dəstək qruplarında paylaşaraq, müəllərlərə və bizə dəstək ola bilərsiniz. Birinci sualdan start götürürük. Əvvəlcə siz videonu saxlayırsınız, özünüz yazmağa cəhd göstərirsiniz, sonra mənim izahımla yoxlamış olursunuz getdiyimiz kimi. Üçbucağın iki tərəfi 6 və 9 olarsa, onun perimetrinin ən böyük natural qiymətini tapın. Deməli, belə bir üçbucağımız var, müəllimlər. Üçbucaq bərabərsizliyi adlandırdığımız bir qayda mövcuddur. Nişar təsasən üçbucuğun bir tərəfi 6, digər tərəfi 9-dur. Bunu qeyd etdik burda. Biraz daha səliqəli yazaq. Bura olsun 6, bura olsun 9. İndi bizə deyir ki, perimetrin ən böyük natural qiymətini tap. İlk növbədə perimetrin ən böyük natural qiymətini tapmaq üçün üçbucağın üçüncü tərəfinin ən böyük qiymətini tapmalıyıq. Üçbucağın üçüncü tərəfi bir x desəm, x nədir? X fərqindən böyük, cəmindən kiçik olan bir ədəddir digər iki ədədin təbii ki. 9 üstü 6 gələndə edəcək 15, yəni 15-dən kiçikdir. 9-un 6-sı çıxanda 3, yəni 3-dən də böyükdür. Deməli x-in ala biləcəyi ən böyük qiymət 14 ola bilər. Yəni üçüncü tərəf ən çox 14 ola bilər. İndi perimetri tapan zaman burdan perimetr bərabərdir 6 + 9 + 14 olmuş olacaq məlumdur. Bax bunu hesablamaq lazımdır. 6 üstü 14 ə, deməli 9-u gəlsə 15 cdə 14-ü gəlsəm 29.70 olacaq. Yəni material adedi olaraq perimeter ən çox 29 ola bilər. Növbəti ikinci suala baxırıq. 5 ədədin ədəd ortası 40 edir. Bu ədədlərdən ikisini silsək ədəd ortası 30 olar. Silinən ədədlərin ədəd ortasını tapın. Deməli, müəllimlər, 5 ədədin ədəd ortası 40dursa, bu ədədlərin cəmi nəyə bərabərdir? 40-ı dərhal vurursuz 5-ə. 40 beşe vurandaca 200. Yəni bu ədədlərin cəmi 200-dür. Əla. Bu ədədlərdən ikisini silsək ədədin orta 30 olar. 5 dənə ədədi deməyəmlər. Bunun 2 dənəsini götürdük, yəni sevdik. Nəcəsi qaldı 3 dənə. 3 dənə ədədin ədəd ortası 30-dursa, onda 30-u vuracam 3-ə. Görək bunların cəmi nəçədir? 30 3-ə vurandaca 90. İndi biz buradan nəyi tapa bilərik? Silinən ədədlərin cəmini tapa bilərik. Bunücü 200-dən çıxacam 90-ı. 200-dən 90-ı çıxsaq müəllimlər qalır 110. Yəni 110 digər 2 ədədin cəmidir. Hansı kölətləri biz silmişdik? Bizə isə deyir ki, silinən ədədlərin ədəd ortasını tapın. Silinən ədədlərin cəmi 110-dur, 2 dənə ədəd silmişik. Yəni 110-u cəmi bölməlisiz sayına, 2-yə. 110-u 2-yə böləndə çıxacaq 55. Yəni 2-ci sualda doğru cavabımız 55 olmuş olacaq müəllimlər. Sual 3. 4 il əvvəl ana, ata və qızının yaşları cəmi 48 idi. İndiki vaxtdan 5 il sonra onların yaşları cəmi nəçə olacaq? İlk növbədə adamların sayına baxırıq. 3 şəxs var burada. 4 il əvvəl yaşları cəmi 48 olub. Bunu belə düşünə bilərsiniz ki, bura indi olsun. Bu 4 il əvvəl olsun. -4 yazıram. Bura indi olsun. Və də biz hesablamalıyıq 5 il sonradır. Bu da olsun 5 il sonra. Bir çünümüdə baxaq. 4 il əvvəl 48 idi. Apar yerinə 48-i yazaq. İndi məəllimlər, hər il hər adamın yaşı 1 il artır. Düzdür? 1 yaş artır, də? İndi 4 il əvvəl ananın yaşı neçə idisə, bu gün əvvəlcindən 4 il daha çoxdur. Eyni qayda üzrə, atanın da yaşı 4 daha çoxdur, qızının da yaşı 4 çoxdur. Yəni 4, 4, 4, toplam 12 il artmış oldu. 48-in üzərinə gəlirəm 12. Edəcək 60. Hal-hazırda bu 3 şəxsin yaşları cəmi 60-dır. Biz isə deyək ki, 5 il sonrakı yaşları cəmini tap. 5 il sonra hər birinin yaşı 5 il artacaq. Yəni toplam 15 il artacaqdır. 60-ın üzərinə də 15 gələndə deyək 75. Deməli, 5 il sonra yaşları cəmi 75 olmuş olacaq məlumdur. Sual 4. Tərəfi 8 sm olan kvadratı tərəfi 4 sm olan neçə dəd kvadratə bölmək olar? Bu kafe döşənməsi sual tipində olan bir sual tipidir. Bu tipli sualları yazmaq üçün sahəni sahəyə bölmüsünüz. Yəni tərəfi 2 metrdirsə, ilk növbədə bunu da santimetrə gətirmək lazımdır. Asan olması üçün deyirəm. Tərəf 2 metrdirsə, yəni bu 20 desimetr və ya da 200 santimetr deməkdir. Kvadrat formasında olduğu üçün 200-ü 200-ə vururam. 200-ü 200-ə vurduqda edəcək nə qədər? 2 kim 4, arxasında da 4 dənə sıfır yazmış olacaq. Aha. Deməli oldu 40000 santimetrin kvadratı oldu. Bu birinciyin sahəsi olsun. Keçirəm ikincinin sahəsini hesablamağa, yəni balaca kvadratın. Bunun sahəsi isə 4-ü vuracam 4-ə. 4-ü 4-ə vuran nə edəcək? 16 etmiş olacaq. Yəni bu da 16 kvadrat santimetrdir. İndi rahatlıqla 40000-i 40 16-ya bölə bilərik. 40000 bölünsün 16 bizə verəcək 2500 cavabını. Deməli, doğru cavabımız bu sualda 2500 olmuş olacaq, müəllimlər. Həssal bax bu formada həll olunmuş olur bu tipli suallar. Məsələn, otağın ölçülərini verir, deyir ki, bu otağa, məsələn, tərəfi falan olan metrlik parket döşəmək olar. Yəni bunların hamısının məntiqi bax buna söykənir. Sual 5, müəllimlər. Bir cütləri atan zaman üst üstə düşən xallar cəminin 9 olması ehtimalını tapın. Zarı atan zaman 2 ədəd zərc, yəni bircüt 2 ədəd deməkdir də. Məxrəc olacaq 36. Bu dəqiqdir. Çünki ümumot 36-na hal var. Xallar cəmi deyir 9 olsun. Xallar cəmi nə vaxt 9 ola bilər? Xallar cəmi o zaman 9 ola bilər ki, 6-nın 3-ü düşsün. Sonra bunun təkrarı ola bilər, yəni 3-ün 6-sı ola bilər. Bu birinci hal, bu ikinci hal. 3-cü hal nə ola bilər? 4-ün 5-i ola bilər. Son ola bilər 5-in 4-ü. Sonra başqa nəyi tapa bilərik biz? 3, 4 daha kiçikdən mümkün deyil. Yəni iki 2 yazsaq 2 ilə 6 8-dir. Deməli 4 dənə əlverişli hal var. Yəni aparıb biz sürətə 4 yazacağıq. 36 də 4. Bunu da 4-ü ixtisar aparsaq eləcək 9 da 1. Demək ki, düzgün cavabımız 9 da 1 olmuş olacaq ehtimal olaraq. Sual 6. Aralarında 40 kilometr məsafə olan iki məntəqədən əks istiqamətdə atlı və taksi eyni vaxtda yola düşdü. 4 saat sonra onlar arasındakı məsafə 320 kilometr idi. Atlının sürəti rəqəmləri cəmi 11 olan ən kiçik iki rəqəmli natural ədəddir. Təbii ki, burada kilometr/saat olduğundan qeyd edilir. Taksinin sürətində kilometr/saat olaraq tapmaq lazımdır. İndi müəllimlər, ilk növbədə bilməlisiniz ki, bu 320 kilometr Deməli belədir. Gəlin atlının sürətini tapaq. Yəni ümumi formula qoyacağıq. Atlının sürəti nədir? Rəqəmləri cəmi 11 olan ən kiçik iki rəqəmli natural ədəd. Rəqəmləri cəmi 11 olan ən kiçik iki rəqəmli natural ədəd nə olacaq? Bura 9 yazsan, bura 2 yazmağa məcburam. Düzdür? Yəni ən kiçikini tapanda ən sona daha böyüyünü yazırıqdı. Yəni 29. Deməli atlının sürəti 29 kilometr bölünsün saatdır. Yəni rəqəmləri cəmi 11 olan ən kiçik iki rəqəmli natural ədəd la partiyəni yazıram. Formula olaraq yazaq. Bu necə hərəkətdir? Əks istiqamətdə hərəkətdir. Atının sürəti, yəni 29 üstəgəl taksinin sürətini. Taksinin sürətinə bir T hərfi deyirəm. Sonra bunların sürətləri cəm, axı əks istiqamətdə hərəkətdir. Bunu vururam zamana, müəllimlər, 4 saatda üzərinə gələcəm aradakı məsafəni, 40 kilometri. Bu bərabər olacaq 320-yə. Bax bunu həll etməliyik. Əksinə gedəcək bir tənlik tipidir, yəni 320-dən əvvəlcə çıxacam 40-ı. Qalır 280. Sonra 280-i bölürəm 4 yerə düşəcək 70. Sonra 70-dən də çıxacam 29-u. Düşəcək 41. Yəni taksinin sürəti də 41 kilometr bölünsün saat olmuş olacaq. Düzgün cavabımız yəni 41 kilometr bölünsün saatdır. Sual 7. Katerin sürəti 30 kilometr bölünsün saat. Çayın axma sürəti isə 8 kilometr bölünsün saatdır. Kater 3 saat göldə, 2 saat axına qarşı və 1 neçə saat da axınla gedərək ümumi olaraq 324 kilometr məsafə qət etdi. Kater çay axınında neçə ə, saat yol getdi? İndi baxırıq, müəllimlər. Deməli, burada ilk növbədə nəyə baxırıq? Kater 3 saat göldə gedibdir. Katerin öz sürəti 30-dur. 30-u vuracam 3-ə. 30 vurulsun 3. Bu göldəki sürətdir. Əla. Sonra kilous bunu buradan yazaq. Sayna axma sürətində hazır vermişdi 8d bizə. 2 saat axına qarşı getdi. Arxına qarşı gedilən yol tapana nə edəcəm? 2-ni, yəni zamanı vuracam sürətlərin fərqinə. 30-dan çıxırsız 8, çünki axına qarşı gedəndə çıxılmalıdır. 30-dan 8 çıxanda qalır. 22 qalır. 22-ni vuracam 2 saata. Əla, bunu da qeyd etdik. Üzərinə gələcək bir neçə saatda axın ilə gedibdir. Bir neçə saatda axın elə. Axın elə saat gedib x saatdır. Axınla gedən zaman 30 ilə 8 toplanılacaq. Yəni olacaq 38. Bunu da vuracam t-yə. Bir neçə saatdır bilmirəm. Və bu yekun nəticə olaraq bərabərdir 324 kilometrə. Məsələn, bax bu tənliyi həll etmək lazımdır. Əslində burada hər şey hazırdır. 33-ə vuran deyəcək 90. Üzərinə gəlinsin. 22-ni ikiyə vuran deyəcək 44. Üstə gələk 38t. Bu bərabərdir 324 yaza bilərik. Nə yəni, buradan 38t bərabərdir. Digər ədədlər o bir tərəfə keçib çıxılacaq da, yəni birbaşa yazırıq. Yəni 324-dən çıxacaq əvvəlcə 44 və 90-ı. Bu da bizə verəcək 190 cavabını. Buradan da t-yə bərabər deməmlər. 190-ı böləsəm 38-ə düşəcək 5 sadə. Yəni kater Saat axını ilə 5 saat yol getmişdir. Sual 8. 94347 ədədində də 4 rəqəmlərinin mərtəbə qiymətləri cəmini tapın. Deməli baxıram. 4 biri burdadır, biri də burdadır. Əvvəlcə bu birinci 4-ün mərtəbə qiymətini tapaq. Mərtəbə qiyməti nədir? 4-ü vuracağam 10-a. Yəni ordakı rəqəmi mərtəbə vahidinə vururam. 4-ü vuranda 40. Bunu yazdıq. İkinci dördə baxıram. Burada yenə də 4-ü vuracağam bu dəfə neçiyə? 1000-ə. Çünki təqribən 1900lük, 3000lük. 4-ü də 1000-ə vuran dedicək 4000. Yəni bizə deyək ki, bunların cəmini tap. Yəni 40-la 4000-i cəmləməlisiz. 40-la 4000-i cəmləsəm nə olacaq? 4040 olmuş olacaq. Məsələn, doğru cavabımız, deməli 4000 40 olmuş oldu mədənə. Sual 9-a keçdiririk. 1-ci kvadratın perimetri 2-ci kvadratın perimetrinin 4 dəfə böyükdür. 1-ci kvadratın sahəsi 2-ciinin sahəsinin 3 dəfə böyükdür. Dəyərlı müəllimlər, bunu müxtəlif hədətlər üzərində yoxlaya bilərsiniz, fərqi yoxdur. Məsələn bir dənə kvadrat düşünün belə. Tərəfin götürdüm 1. Bütün tərəflər olsun 1. Onun perimetri nəçə oldu? Bunun perimetri oldu 4. Bir dənə daha böyük kvadrat götürürəm. Bu perimetri də olsun, bundan 4 dəfə çox, yəni 16. 16-nın 4-ə bölün tərəfi olur 4. Yəni bunun da tərəfləri 4-dür. Ümumiyyətlə tərəf neçə dəfə çoxdursa, perimetri də o qədər çox olur. Bəs sahələri necə olacaq? Bunun sahəsi biri-birə vuran da biri edəcək. Bunun sahəsi 4 4-ə vuran 2 16. Yəni 16 bölünsün 1 16 dəfə çoxdur. Yəni bunu bir qayda olaraq da yadda saxlaya bilərsiniz ki, bir kvadratın perimetri digərinə məsələn 5 dəfə çoxdursa, sahəsi 25 dəfə çox olacaq. Nəbər, burada 4 dəfə böyüksə 4-ün kvadratı 16 dəfə çoxdur. Bunu əzbərləməyə ehtiyac yoxdur, sadəcə məntiqini anlamaq lazımdır. Bax, belə bir praktiki suallarda sizə müxtəlif formatda təklif oluna bilər. Sual 10. 6 kitab, 4 dəftər və 3 pozanın qiyməti 12 manat 40 qəpiyikdir. Bunu belə yaza bilərik də, 6-lıq yazsaq. 6 kitab + 4 dəftər + deməli 3 poza Bu bərabərdir 12 manat 40 qəpiy. 12 manat 40 qəpiyi də 1240 qəpiy kimi yazmaq olar. Sonra 4 kitab, 2 dəftər və 1 pozanın qiyməti, sadəcə P hərfi yazıram bura. Bu da bərabərdir 7 manat 50 qəpiy, yəni 750 qəpiy. Bizə deyir ki, əgər biz 1 kitab, 1 pozan və 1 dəftər alsaq nə qədər pul ödəyərik? Əgər 6-da alt toplaya və ya 6-da alt çıxa bilərsən. İndi hansı hər verilmişdirsə onu tətbiq etmiş oluruqdur. 6-da alt çıxsaq təbii ki daha hər verilmiş olacaq. 6 kitabdan 4 kitab çıxanda qalır 2 kitab. 4 dəftərdən 2 dəftər çıxanda qalır 2 dəftər. 3 pozandan 1 dənə pozan çıxanda qalır 2 poza. Yəni hər birindən 2 dənəsini alsaq bu bərabərdir. 1240-dan da, yəni 12 manat 40 qəpikdən 750-ni, yəni 7 manat 50 qəpiyi çıxırsınız. Bunu çıxsa necə olar? Qalır? qalır 490. Yəni 4 manat 90 qəpik. Hərəsindən bir dənəsini almalımı axı? Yəni 490 özünü 2-yə böləcəm. 4 manat 90 qəpikdə 2-yə bölsən düşəcək 2 manat 45 qəpik. Yekun cavab olaraq yazsaq, bax burdan yazırıq. 2 manat 45 qəpik mədənlər. Yəni yekun cavabımız budur. Belə. Bu videonun sonuna çatmış olduq. 10 suallıq model bir sınaq idi. Video faydalıdırsa, videonu bəyənməyi və paylaşmağı unutmursunuz. Əgər yeri dönüşlər çox yaxşı olarsa, təbii ki, bu silsilə xarakterli olacaq və imtahanlara qədər, həm Miq, həm sertifikat imtahanına qədər iltisadi ixtisas məlumatına bu formada dəstəyimiz olmuş olacaq. Videonu izlədiyin üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, bir sonrakı izahlarda görüşərik, hələlik.